Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Verilişimizin bu dəfə də maraqlı qonağı və maraqlı mövzusu var. İki mərhələdə qonağı qeyd edeyim. Bu dəfə studiyamızın qonağı ailə müşaviri, ailə psixoloqu Əfsələddin Rəhimlidir. Əfsələddin mənim, xoş gəlmişsiniz. Biz sizinlə keçən dəfədə evliliklə bağlı müzakirə aparırdıq. Həmin müzakirəniz yalnız evliliyin tanışlıq dövrünə qədər gəlib çıxa bildi. Hələ ki, onu biz yarıda saxladıq. Və ona görə hesab elədik ki, bu mövzunu yarıda saxlamaq olmaz. Davam etdirmək lazımdır. Xahiş elədik sizdən ki, ikinci dəfə də olsa stüdyamıza buyurasınız. Bu bir neçə veriliş əvvəl hazırladığımız mövzuda tanışlıq dövrü idi. Həmin o tanışlıq dövrü ilə gəlib biz artıq nişanlıq və evlilik tərəfinə gəlib çıxmışdıq. Biz həmin o dövrdə belə bir hissədə qalmışdıq. Bu sualı səsləndirə bilməmişdim. Sonu idi artıq verilişimizin. Hədəflərlə bağlı danışacaqdıq. Həmin o hədəflər ilkin mərhələdə müzakirə olunsa yaxşıdırmı? Sualımın ikinci hissəsi də var. Əgər həmin o hədəflər müzakirə olunmayıbsa ilkin mərhələdə, artıq iş işdən keçib və ailə həyatı qurublar. Həmin ailə həyatı dövründə artıq anlayıblar ki, biz hədəf də müəyyən eləməliymişik. İndiki dövrdə, həmin dövrdə hədəf müəyyən eləsələr necə olar? İki hissədən ibarətdir, buyurun. Salam Pərvin müəllim, mən də sizi də əziz tamaşaçılarınızı da salamlayıram. Çox sağ olun. Və təşəkkürümü bildirirəm ki, dəvətiniz üçün, çünki bu mövzular çox gözəl və əhəmiyyətli mövzulardır. Həm cəmiyyətimiz üçün, xalqımız üçün, həm mövzunun özü bir dəyər olaraq elmdə bəyənilmiş bir mövzudur. Əsaslı bir mövzudur, həyati bir mövzudur. Pərvin müəllim, hədəflər ilk öncə təyin olunmalıdır. Yəni, burada bizim, necə deyərlər, bir sonra təyin eləyərik. Tanışlıq dövründə. Tanışlıq dövründə təyin olunmalıdır. Sonra baxarıq bunlara, sonra söhbət eləyərik. Yox, belə olmaz. Hədəf əvvəlcədən təyin olunmalıdır. Bilirsin, nə oxşuyur bu? Bu, nə oxşuyur ki, biri evlənir, evlənəndə deyir ki, üzr istəyirəm. Mənim oğlum aludəçidir, məsələn, spirtli içkilərə. Evlənsin düzələr. Bu, nə oxşuyur? Hədəf əvvəlcədən struktur möhkəm qurulmalıdır. Ailənin təməlləridir bu. Hədəflər ailənin təməlidir. Məsələ burasında da keç maarifləndirmə o dərəcədə deyil ki, insanlar düşünmürlər ki, məncə əksəriyyət belədir. Hədəfin müəyyən olunması lazımdır, yoxsa yox ümumiyyətlə? Labüddür, zəruridir, hökmən olmalıdır. Hədəfsiz yəni, sonraya saxlamaq məsələsi müzakirə olunmur. Yəni, hədəf nədir bu mövzuda? Aha, ümumiyyətlə, hədəfə girişmirlər. Daha doğru deyirsiniz, düzgündür, bəli, elədir. Bilirsiniz, bir binanı əyri tiksək, əyri gedəcək. O bina axırın olacaq, uçulacaq. O binada problemlər olacaq. Ona görə əvvəlcədən hədəf düzgün qurulmalıdır. Ailədə ilkin hədəf nədir? Bir buna işarə edin. Sonra keçəriksin, ikinci sualınızı səsləndirərsiniz. Zəhmət olmasa ona da cavab verərik. Ailədə düzgün hədəf budur. Ailədə düzgün hədəf iki insanın bir-birini sevməsidir. Bu sevgi ilə birlikdə xoş yaşamasıdır. Hədəf budur. Qalan şeylər o hədəfin, o ailənin daxilində olan məsələlərdir. İki insan bir-birini sevirsə, bir-biri üçün dəyərlidirsə, duyğuları tanışdırsa, xoşdursa, bir-birilər üçün qiymətlidirsə, o dediyim keçən verilişdəki mərhələlər üst-üstə gəlibsə və nəhayət olaraq bunlar birləşmək istəyirlərsə, əla. Hədəf budur. Düzgün buracan qurulmalıdır. Bundan sonraki gəlir başqa hədəflər. Biz, məsələn, buyurduğunuz kimi təhsil hədəfi var. Buyurduğunuz kimi övlad hədəfi var, övlad sahibi olmaq hədəfi var və s. kimi hədəflər var. Bu artıq ailə daxili hədəflərdir. Bu, öhdəçilikdən meydana gəlir. Çünki ailə ola bildiksə, hədəflər olacaq. Ailə ola bilmədiksə, hədəflərin mənası yoxdur ümumiyyətlə. Biz ailə olmuşuqsa əvvəlcədən, keçən verilişdə dediyimiz o 8 şərt ki, əvvəlcədən qeyd elədik, onlar varsa, biz ailəyik artıq. Ailə iksə, bu hədəflər düzələn məsələdir, düzəldərik. Problem nəydən qaynaqlanır? O 8-dən olmur. Ondan sonra hədəflərə də yetişə bilmirik, çata bilmirik. Ailənin öhdəçiliyi olmalıdır. Ər bir xanımın təhsilinə icazə verməlidir, xanım bir ərin təhsilinə icazə verməlidir. Dözməlidir, şərait yaratmalıdır, inkişafına yol açmalıdır.
Yaxud övlad üçün bizim həyatımızın, eşqimizin, sevgimizin barıdır, nübarıdır. Biz bunu tərbiyə eləməliyik, biz bunu yaratmalıyıq, yaşatmalıyıq. Bu bizim sevgimizin bir hissəsidir, ailəmizin bir hissəsidir. Ailənin önəmli sütunlarından biridir. İkisi də razılaşmalıdır, bu bunu bir nəticəyə çatdırmalıdır. İndi sualınızın ikinci mərhələsi. Fikirləşmədilər, gördülər, evləndilər. Burada nə etməlidirlər? Burada müəllim, həmin tikdikləri binanı söküb kənara qoymalıdırlar. Təzədən o 8 dənə var, o 8 dənə təzədən özlərində canlandırmalıdırlar, yaşatmalıdırlar. Çünki ortada onlar olmazsa heç nə olmayacaq. Yəni o dediklərim, o bağlılıqlar, o duyğu alışverişləri, o hörmətlər, o etibarlar, o dəyər vermələr bunların üzərində qurulmalı idi. Yoxdursa yaratmalıdırlar. Necə yaradacaqlarını psixoloq bilir, necə yaradacaqlarını ailə müşaviri bilir. Bu belə bir sadə məsələ deyil ki, mən gəlim burada deyim ki, hə, bir-birində bunu edin, olacaq. Fərddən fərdə fərqi var, qurban olduğum. Tək-tək insanların xüsusiyyəti fərqlidir. Ola bilər ki, birinin bir travması var, ola bilər ki, birinin bir xüsusiyyətində problem var, şəxsiyyət problemi var, ola bilər birinin şəxsiyyət tipində problem var. Müxtəlif insanlardır, bir-birilərinə mədəniyyətləri fərqlidir, həyata baxışları fərqlidir. Bunu artıq psixoloqdur, psixiatrdır, ailə müşaviridir, həyat koçudur. Gedib bunlar həll eləyəcəklər ki, gəl necə quraq. Yox, deyirik ki, bunlar indi qura bilməyiblər. Olmuyor, bunların da yanına getmək istəmirlər. Sizin burada nə tövsiyələriniz var ki, madəm ki, bunlar bundan boyun qaçırırlar, mənim tövsiyələrimdən düzələn deyil. Amma mən tövsiyələrimi verirəm. Zəhmət olmaz. Ortaq məxrəcə gəlməlidirlər. Bunların hədəfləri bir-birlərinə tikanlı olmamalıdır. İncitməməlidir. Zərərdən qaçmalıdır. Bir insan necə ortaq məxrəcə gələr? Yəni, mənim övlad istəyim, məntiqi cəhətini qoyuram, duyğu cəhətini qoyuram, hər şeyini qoyuram kərara. İstəklə gəlirəm. Bu deyir, mən istəyirəm, o deyir, mən istəyirəm. Mən təhsil istəyirəm, o deyir, mən övlad istəyirəm. O deyir, mən övlad istəmirəm, təhsil istəyirəm, bu deyir, yox. Təhsil övlədə maniyədir. Sən necə gedəcəksən, təhsil olacaqsın, övlad qaldı axı. Necə olacaq bu məsələ, mən bunu istəyirəm. Burada baxmalıdırlar, istəklər bir-birinə toqquşur. Ən az toqquşan mövqeyini seçməlidirlər. Övladı istəyən kişidirsə, xanıma deməlidir. Bax, mən sənin yanındayam, mən sənin arxındayam, sən mənim gün yoldaşımsan, sən mənim ürəyimin bir parçasısan, özüm səni, dinlə nə deyirlər, onlar sənin libasındır, sən də onların libasısan. Libas nə deməkdir? Bir-birimizin abrını qorumalıyıq, bir-birimizi soyuqdan istidən qorumalıyıq, bir-birimizə kömək olmalıyıq, həyan olmalıyıq, bir-birimizi örtməliyik, qucaqlamalıyıq. Budur da libas. Bir insanın libası onu qucaqlayır, örtür hər tərəfli. Eybin itirir. Eybin örtür. Bir insanın libası onu istəyən soyuqdan qoruyur. Doğmadır ona. Libasım da mənə doğmadır. Özümündür, mənimdir. Mənim bədənimin bir necə deyərlər, örtüyüdür. Ər arvad elə olmalıdır. Ər qaydar deyək ki, yaxşı. Belədirsə mən sənin arxındayam. Nəydən qorxursan? Hamilə olaraq dərs oxumaqdan qorxur, mən sənin yanındayam. Uşağa baxmaqdan qorxursan, mən sənin yanındayam. Yemək bişirməkdən qorxursan, mən sənin yanındayam. Get gəlindən qorxursan, mən... Nəyə mən yanındayam da? Mən arxıyam sənə. Boş elə övlad istəməklə deyil ki. Övladı mən arzulayıram. Övlad arzulayan deyil. Övladı arzulayan insan onun arxasında dayanmalıdır. Burada görünür. Bir kişi ilə bir xanımın bağlılıqlarının, o dediyim o 8 dənə qayıdır ha. Dedim qayıdın. Ən çox düzələn yeri buradır. Bir insan birini haçan bağlanacaq bir xanımla kişi hamiləlikdə. Övlad dünyaya gələndə, övlad tərbiyəsində. Bu üç yerdə bir kişi bir xanımın yanındadırsa, onlar özlərinə bir cənnət yaradacaqlar. Onlar özlərinə bir gözəl həyat yaradacaqlar. Orada kişi səbirli olmaq öyrənəcək, orada kişi sevgini öyrənəcək, orada kişi atalığı öyrənəcək, orada kişi ərliyi öyrənəcək. Yəni, bir adi dildə çıxacaq sözüm, düzgün çıxmayacaq sözüm, amma ağlı başında olan xanım övladı istəyər ki, nə olsun, ər burada özünü göstərsin. Həqiqətən ərdə bu çıxar varsa, ağlı başında olan ər övladı istəyər ki, burada özün bu meydana atsın, nümayiş etdirsin xanıma o sevgisini, o atalığını, o ərdiyini. Bu öz yerində. Hə, indi təhsil nə olacaq? Təhsilin də hamiləlikdə xüsusi problemləri var. Övlədlə xüsusi problemləri var.
deyir, çünki oldun dəyirmançı, çağır gəlsin Dəngürovu. Elə ki, girişdim bu məsələyə, xanım da gələ bunun çətinliklərinə, nəyə? Sinə gərə. Madəm ki, belədir, biz bir-birimizi incitməyəcək miqdarda ikimiz də paralel hədəflərimizi yönəldəcəyik. Həm təhsil istəyəcəyik, amma mızmız eləməyəcəyik, zıqqıllamayacaq, deyinməyəcəyik. Ki, mənə hamilə olmağıma razı oldun, tələb elədim, mən də hamilə oldum, mən necə dərs oxuyayım, niyə belə elədim, vıy, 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 vıy. Səbirli ol, dözümlü ol. Madəm ki, təhsil almaq istəyirsən, səbirli ol, təhsilinə razılaşıb, sənin arxondadır, dəyər qoy, qiymət ver, bunu dəyərləndir. Narahatçılığın varsa gedinən, hə, burada nasılsan kömək eləsin. Ər, indi görürsən ki, vəziyyət budur, səbirli, dözümlü olmasan. Baxın, bundan başqa bir yolu yoxdur. Bundan başqa olan yerlər patlaq verəcək. Bundan başqa olan yerlər bir yeri sıvayacaqsan, divarda çatlaq var. Sıvayacaqsan, sabah başqa yerdən partlayacaq, çatlayacaq. Gerək düzgün şəkildə yönətməyi bacaralar. İndi ki, belə eləmişik, bu böhranı, bu böhran vəziyyətini problemdir də özü. İstəklər toqquşu. Elə yönətməliyik ki, bir-birimizi acıtmasın və gələn acılara da sinə gələ bilək. Həmin o böhran sözünü istifadə elədiniz. Böhranlı vəziyyətlərdən danışaq biraz. Səhət mənim. Böhranlı vəziyyətlərdə, gərgin vəziyyətlərdə çıxış yolunu necə tapmalıdırlar? Həmin o situasiyalarda bir psixoloji gedişlər nə eləyə bilərlər? Öz üzərində, istər qarşı tərəf üzərində. Böhranlı vəziyyətə düşməmək mümkünsüzdür. Yəni, gərgin vəziyyətlər qaçınılmazdır. Həmin qaçınılmaz vəziyyətlərin nə eləməlidir cütlüklər? Çox gözəl sualdır, amma dərin və ümumi sualdır. Çox ümumi sualdır. Mən ona görə qısa xülasa şəklində cavab verəcəm. Baxın, ilk növbədə bu böhranlı vəziyyət üçün, özünü hazır eləmək üçün insan təlim görməlidir. Olmayacaq. Mənim əgər yaralarım varsa, mənim əgər travmalarım varsa, mənim dünya görüşüm düzgün, tənzimlənməyibsə, mən böhranlı vəziyyətdən çıxamaram ki. Mən bunun təlimini görməliyəm. Kursundan tutmuş, ailə psixologundan tutmuş, psixologdan tutmuş, kitabları oxumaqdan tutmuş və s. Təlimini görməliyəm. Mən bu haqda məlumatım olmalıdır. Mən girmişəm qaranlığa, heç nə bilmirəm nə baş verəcək, haradan nə gələcək. Mən aydınlanmalıyam ki, görəm ki, təhlükə haradan gəlir, ayağımı hara atıram, ayağımın altında quyu var, yoxsa ayağımın altında xalça var. Yəni, nəsə düşüb yeri kiçik bir şeydir, amma mən ona taxılıb yıxıla bilərəm. Baxan da deyir ki, bu kiçik şeyə yıxıldın sən, nə oldu bu əşyaya yıxıldın? Olur, görmürəm axı. Buna görə də birinci öz üzərimdə öz inkişaf eləməliyəm, bu bir. İkincisi, problem yönümlü məsələyə baxmayaq. Məsələyə həl yönümlü baxmalıyıq. Bir problem varsa, fikir toqquşursa, əxlaq toqquşursa, xasiyyət toqquşursa, hər nə toqquşursa, hədəf toqquşursa, həl yönümlü baxmalıyam. Mən necə eləyim, bunu həll eləyim ki? Çox sadə, çox sakit, çox incitmədən. O deyirlər, bir şeyi, misalını saxlayıram, çünki ola bilər misal burada uyğun olmayan. Bir şey çox rahat həll elədi. Çəkdi, çıxartdı. Rahat həll elədi, bu cür. İncimədi, ruhi incimədi qarşı tərəfi. Bu cür həll eləyib. Biz neynirik problemi? Birinci gəlir, problemin üstündə bir deyinirik. Bu problem niyə var? Tamam, vardır. Həyat budur, problem olacaq. Nə gözəl buyurdunuz. Siz problemdən qaçmaq olmur ki, problem vardır, həmişə var. Maddi dünya budur. İkinci məsələ budur ki, bu problem var, bu problemi yaradan səbəblər nədir? Baxın, demirəm kimdir yaradan. Yaradan kimdir? Ola bilər xanımım yaratsın, ola bilər bəy yaratsın. Üzərinə getmirəm, şəxsiləşdirmirəm. Sənin üzbatından oldu. Sən atalığı bacarmadın, sən ərciyi bacarmadın. Sən beləsən, buradan da keçsən, başqa problemlər yaradıram. Sən onu oxşamırsan, sən onun bunun sözünü düzündən. Sən kişi deyilsən, sən belə deyil. O qədər incidirəm. Bir problemi balalatdırıram, nə qədər problem eləyirəm. Şeytan var, şeytanın övlətlərini də çağıram, gəlin. Bir problem var, problemin gecəldirəm. Çıxış metodları, yəni psixoloji metodlu olaraq nələr eləyə bilərlər? Üzr istəyirəm. Bu tərəfi də deyim, xanım tərəfi də deyim. Xanım tərəfində bəy baxır xanıma, sən deyincənsən, sən beləsən, eləsən, eləsən. Gedir problemin üstünə, gedir şəxsiləşdirir, xanımın şəxsiyyətinin bir hissəsi eləyir, bir parçası eləyir. Anı oxşamsan, bazı oxşamsan, səni onlar doldurdu, belə elədi, filan elədi. Sən əvvəlcədən qədir bilməzsən, sən nankorsan. Baxın, artıq xanımı təhqir eləyir.
Necə xanım bəyi təhqir eləyirdi? Xanımı təhqir eləyir, ailəsini təhqir eləyir, problemi yekəldir. Şəxsin üzərinə getməməliyik ki. Şəxs biz üçün sevimlidir. Nə olar ki, insanın bir ağ vərəqi var, üzərində bir dənə də ləkə düşüb də. İnsanın bir partalı var, üzərində ləkə düşüb. Biz onu yumalıyıq, təmizləməliyik. Amma təmizlədiyimiz zaman biz onu üzü üstə qaşovla təmizləməməliyik. Biz onu daşla təmizləməməliyik, kəssəklə təmizləməməliyik. Biz həmişə deməliyik, paltar heyifdir ya. Bunu elə material, belə bir şampun axtarım tapım ki, elə bir paraşok axtarım tapım ki, yüyücü vasitə axtarım tapım ki, buna zədə vermədən təmizlənsin. Dəyərlidir, mən bunu giymək istəyirəm. Bu insanı təmizləmək istəyirik ki, elə vasitələrlə getməliyik ki, onun şəxsiyyətinə toxunmayaq. Biz problemi həll eləyək. Baxa görə problemin kökü hardan gəlir? Bəzən məllim problemin kökü elə mənim özümdən gəlir. Xanıma deyirəm, amma problem mən kişidədir. Mən yaratmışam o həssasiyyəti onda. Bəyə deyirəm, amma problem mən xanımdadır. Mən yaratmışam, mənim nataraz hərəkətlərimdir. Birincisi özümü düzəldim, görün mən tərəfdən gələn bir şey yoxdur. Sonra gedim xanım tərəfdən. Başqa məsələləri nə ilə əlaqədərdir, onları həll eləyim. Sonra xanımla başlayayım, mehribancasına həll yolu ortaya qoyum, həll yolu. Həll yolu burada qarşı tərəfi incitmək deyil. Mən reaksiya yönümlü məsələyə yanaşım, yox. Mən həll yönümlü məsələyə yanaşmalıyam. Əksiləməl yönümlü yanaşmamalıyam. Ən gözəl rabitələrdən də biri budur. Sevgi ilə yanaşaq, sevgi ilə yanaşaq, Allah kimi yanaşaq. Baxın, Allah əffedicidir, biz də əffedici olaq, müəllim. Allah rəhm eləyəndə biz də rəhm eləyən olaq. Allah kibirli deyil, təkəbbürün mənası ali cənabdır. Biz də ali cənab olaq. Necə Allah lütf eləyəndə biz də lütf eləyən olaq. Düzdür söhbətim burada gedəcək yenə romantika məsələsinə. Amma qoyun deyim, deməyim yaxşıdır. Allah romantikdir, biz də romantik olaq. Romantik nə deməkdir? Qərb romantikliyi cəfəngiyyətdir, ondan danışmıram. Mən Paç romantikliyidən, şərq romantikliyindən danışıram. Eşqin dəyərini bilməkdən danışıram. İnsan gələk eşqin dəyərini bilə, sevginin dəyərini bilə. Sevgi üçün səy göstərə, zəhmət çəkə. Ta ki, onu əldə eləyə, onu qazana, onu inkişaf elətdirə. Harada bir işıq gördüyü üstündən basıb deməyə ki, bu işıq niyə zəifdir, lazım deyil bizə. O işi inkişaf elətdirə, təmizləyək. Biraz öz güzgümüzü təmizləyək. Öz eynəyimizi təmizləyək bəlkə. Biz yanlış görürük, ləkə var eynəkdə. Biz pəncərədə ləkə var, gərək onu təmizləyək. Biraz gedək, onun özünü təmizləyək. Onu paçlaşdıraq, ləkə varsa təmizləyək, yolu ilə, yolağı ilə. Baxın, bu cür eləməliyik. Bu cür addım atmalıyıq. Allah da bizi bu cür yaradıb. Bunu istəyir bizdən. Öz sifətlərini verib insana. Adəm Peyğəmbərə öz xüsusiyyətlərini verib ki, insan bunu inkişaf elətdirsin, rəhmətini inkişaf elətdirsin, ruzi verəndir, ruzi verəni inkişaf elətdirsin. Mühsindir, ehsan eləyəndir, ehsan eləyəndir inkişaf elətdirsin. Kərim də Allah. Kərim nədir? Kərim odur ki, məndən bir şey istəməsələr, mən ona verim amma. Mənə təşəkkür də eləməsələr, nankörlük də eləsələr, mən ona verim amma onu. Bəxş eləyim, lütf eləyim. Kərim istədiyindən daha çox verməkdir. Sənə gələn sevgidən daha çox bəxş eləməkdir. Bu xüsusiyyətlərlə insan ilahiləşə bilər, Allaha yaxınlaşa bilər. Bunlardan uzaqlaşdıqca biz uçacağıq. Partnyorlar arasında Əfsərəddin müəllim, emosional bağlılığın önəmi nə qədərdir? Siz sevgidən danışırsınız, romantikadan danışırsınız, öz aralarında fədakarlıq etməkdən danışırsınız. Gəlin, bu emosional bağlılığı biraz açıqlayaq. Ki, emosional bağlılıq nə qədər olmalıdır ki, həmin ailə ayaq üstündə qala bilsin, uzun müddətli öz bəqasını qoruya bilsin? Gözəl sualdır. Biz sizinlə bir verilişdə tamaşaçılara görə deyirəm ki, qoy tamaşaçıların da məlumatı olsun, ata-qız münasibətləri verilişində emosional bağlılığın formalarını demişik. Dörd bağlılıq forması var, burada deməyəcəyik. İndi bu bağlılıq ki, düzgündürsə əgər, Bunu necə inkişaf elətdirə bilərik? Sözünüz budur, düzdür, sualınız budur. Necə inkişaf elətdirə bilərik? Baxın, emosional bağlılığı hiss elətdirmək lazımdır. Həzrət Məhəmməd sallallahu əleyhi və səlləm nə buyurur? Buyurur həm əməli cəhətdən, həm ruhi yönün. Bilirsiniz, bunu birinci yaşamaq lazımdır. O bağlılığı içəridə yaşamalısan, müəllim. Həqiqətən mən bu xanımı sevirəm. Bu xanım deyə, həqiqətən mən bu bəyi sevirəm. Siz bunu sevməsiniz, siz eləməsiniz, necə yaşaya bilərsiniz?
doğrudan da bunun bir təməli olmalıdır. Bunun məntiqi bir təməli olmalıdır. Həqiqi emosional bir təməli olmalıdır. Bu bir. İkincisi budur ki, mən bunu ifadə eləməliyəm. Əməli cəhətdən ifadə eləməliyəm öz yerində. Sözlə ifadə eləməliyəm, kəlmə ilə. Peyğəmbərimiz buyururdu, bəyə ona işarə eləyirdi. Sevdiyi üzü din qardaşı o de. Xanımıma desin ki, mən səni sevirəm, heç vaxt unutmaz. Yəni, ifadə elə. Bu nə qururdur tutub bizi demirik, ifadə eləmirik. Çox qorxaq insanlarıq. İstər xanım olsun, istər bəy. Sevgisiz xanım demir bəyinə ki, nazın çəkmir ki, qudurar, ayağı yer alar, belə olmaz, üz vermə. Bəy də demir ki, mən kişiyəm, mən bu qədər deyirəm, mən romantik insan deyirəm ki, bu nədir? Romantikliyi gətiriblər, kişiliyinin əks qoyublar. Romantikliyin adını götür, sil başqa şeylə. Adını qoy, sevgi ifadəsi, duyğu ifadəsi, budur. Kişi duyğu ifadə eləməz, kişi sevgi ifadə eləməz. Allahdan böyük bir varlıq var dünyada. Allah sevgisini ifadə eləyən varlıqdır. Baxın, bəndəsi nə qədər də günah eləsə onu bağışlayır. Onun günahlarının yerinə paçlıqlar, gözəl əməllər yazır. Məntiqlə bu düzgün deyil. Allah Taala deyir ki, sən getmisən, mənə itaətsizlik eləmisən, mənim düşmənimlə bir olmuşsan şeytanla. Şeytan niyə Allaha düşməndir? Şeytan Allahın hədəfinin qarşısında dayanıb. Kim insanın hədəfinin qarşısında dayanırsa onun düşmənidir. Nə üçün? Deyir, mən qoymaram, icazə vermənəm sən bu insanı bu hədəfə çatdırasın. Yəni, sənin qarşında rəqibə, düşmən nədir, mübarizə aparan? Şeytan Allahla mübarizə aparır. Sevmir, sevgisi yoxdur. Sevən olsaydı bunu eləməzdi. Bəzi alimlər var, gəlidir, əslində şeytan sevgisinin bəlasına düşdü, belə bir şey yoxdur. Şeytan kibrinin bəlasına düşdü. Şeytan nifrətinin bəlasına düşdü, kininin bəlasına düşdü. Od alovdan yaranımın mənası budur. Çünki bu xüsusiyyətlər hamısı isti xüsusiyyətlərdir. Kindir, həsəddir, bağlılıqdır, düşmənçilikdir, pisliyi yaymaqdır. Allah sevgidirsə, şeytan nifrətdir. Allah bağışlayandırsa, şeytan cəzalandırandır. Allah lütfsə, şeytan qəzəbdir. Baxın, budur. Sözüm kənara getməsin. Allah neynədir? Allah dedi ki, bax, mən sənə lütf eləyirəm, amma sən mənə davam eləyirəm lütfümdə. Həyatımı vermişəm, həyatı da davam edirsən. Nemətlərimlə bir yerdə. Amma sən mənə nankörlük edirsən, düşmənimlə bir olursan. Sən mənim sevdiklərimin qəlbini sındırırsan bəndələrimin. Sən mənim sevdiyimsən, özün özünə zülm eləyirsən. Düzdür? Amma insan qapısına gələndə Allahın Allah bağışlayır. Onun günahlarını silir, paçlıqlar yazır, təmizliklər yazır, gözəl əməllər yazır və bu mələklərinə də hələ bu məntiqi cəhətdən uyğun deyil də bizim baxışımızdan. Amma mələklərinə də hələ bir fəxr deyilir, baxın bəndəmə. Gör nə gözəldir, deyir, mələklərinin hafizəsindən silinir ki, bu bəndə pis işlər görüb. Oturub gözləyir bəndəmə, haçan gələcək. Haçan gələcək ki, mən ona lütf eləyim. Biz Allah kimi olmalıyıq. Sevgini dərinliyinə qədər yaşamalıyıq, paç yaşamalıyıq. Bir tərəfli deyil, iki tərəflidir. Bir tərəfli müəllim divardır. Atarsan ping-pong topu kimi qayıdacaq üstüvə. Neynəyəcəksən qayıdacaq üstüvə. İki tərəfli bunu başa düşməlidir. İkisi də səy göstərməlidir. Həl yolu deyirsiniz, həl yolu budur. Çıxış yolu budur. Sevgidən başqa bir şey bizi sağaltmayacaq. Qısa bir fasiləmiz var, Əsəddin müəllim, icazənizlə həmin fasiləyə ayrılaq, yenidən qayıdaq maraqlı mövzumuza. Qeyd edeyim ki, 14 TV-nin efirində söz səndə verilişini izləyirsiniz. Evlilik dövründə yaranan gərginliklər barəsində danışırdıq qismən birinci hissədə. Qonağımız isə ailə müşaviri Əfsələddin Rəhimlidir. Qısa bir fasilədən sonra yenidən qayıdırıq studiyamıza. Thank you.
Fasiləmiz artıq yekunlaşdı. Qeyd edeyim ki, 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Verilişimizin bu dəfəki qonağı ailə müşaviri Əfsələddin Rəhimlidir. Əfsələddin müəllim, ikinci sədə xoş gördük. Təşəkkür edirəm. Bir daha. Biz gərginliklərdən danışırdıq. Gəlin indi biraz rahatlıq dövründən danışaq ailə münasibətlərində. Fərqliliklərdən danışaq. Olar mı? Müsbət keyfiyyətlərdən və yaxud keyfiyyətsizlik fərqindən bu fərqləri necə qarşılaşdırıb irəliləmək olar və yaxud da ki, əgər ehtiyac varsa heç onları dilə gətirmək lazım deyil, qarşılaşdırmaq lazım deyil, müqayisə eləmək lazım deyil? Gözəl sualdır. Çünki biz bir-birimizin şəxsi keyfiyyətlərini anlamasaq, bir-birimizə dəyər vermək qabiliyyətimizdə nöqsanlı olacaq, dəyərləndirmək qabiliyyətimizdə nöqsanlı olacaq və davamiyyət qabiliyyətimizdə də problemlər yaranacaq. Ailədəki məsələlərdən ən mühümüdür bu. Ən mühümlərindən biridir daha doğrusu. Bir insan qarşı tərəfə baxdığı zaman onun hansı şəxsi xüsusiyyətlərə, keyfiyyətlərə və şəxsi bacarıqlara sahib olduğunu bilməlidir və onun inkişafı üçün çalışmalıdır. Ona dəstək olmalıdır. Təqdir eləməlidir. Ailədə yaranan problemlərin çoxu budur. Nə anlamırıq? Anladığımız zamanda xüsusi bir qısqanclıq tutur bizi. Hətta qısqanclıq. Bəli, təşviq eləmirik ki, özünü bir şey bilməsin, özünü bir şey saymasın, özünü itirər. Yaxud başqa cür qısqanırıq, qorxuruq ki, bu burada inkişaf eləsə, məni bəyənməz. Gedər başqa birini bəyənə bilər. Baş məndən üstün olar, gəl belə deyək, məndən üstün olar. Görür deyək, bəzən görürsünüz pasiyentlərdə, xanım daha çox inkişaf elədi və getdi daha çox uğurlar əldə elədi. Evdə dava başlayıb. Bəy narahatdır, min nənə bəhanə gətirir. Sən filan şey hörməsizliyə elədin, bəhmən şey düzgün eləmədin, bu nədir, o nədir, evə yetişə bilmirsən, onu eləyə bilmirsən, bunu eləyə bilmirsən. Enirik şuur altında, söhbət eləyirik, enirik o lazımı mərhələlərə. Məlum olur ki, bəy özün təhqir olunmuş hiss eləyir. Narahat hiss edir, çata bilmir. Xanım çox qabaqdadır. Yaxud əksinə, belə bir şeylər çox olur. Xanım deyir ki, bəyin maddi imkanı yüksəlsə, bəy daha çox uğur qazansa, bəy daha çox tanınsa, bunun çevrəsi də çoxalacaq. Ətrafına gələn bəzi xanımlar ki, fürsət gözləyirlər, onlar da çoxalacaq və s. Bu cür ailə yola getməz ki. Bu cür hədəfə gedib çata bilməzsən ki, insan gərək qarşı tərəfdə gördüyü xüsusiyyətləri inkişaf elətdirir. Baxın, əgər bu insan doğrudan da bir təhlükə yaradacaqsa, bir narahatçılıq yaradacaqsa, yaradacaq. Əgər yaratmayacaqsa, niyə narahatsın? Bizim borcumuz ailədə bir fərd kimi bir-birimizə dəstək olmalıdır. Onun inkişafını təqdir elətdirməlidir və o inkişaflarla yaşatdırmalıdır. Biz nə deyirik? Deyirik ki, bir-birinizə üç dənə, hər həftə bir-birinizə üç dənə xoş xüsusiyyətinizi deyin. Məsələn, xanım ərinə desin ki, mən səndə üç dənə xoş xüsusiyyət bunu bilirəm, onu bilirəm, onu bilirəm. Ər xanımına üç dənə xoş xüsusiyyətini desin. Mən səndə bu gözəl xüsusiyyəti bilirəm, onu bilirəm, onu bilirəm. Onsuz bir-birinizi tənqid eləyirik, bəd xüsusiyyəti keçməyək. Yaxud deyirik ki, neyin? Bir ürək çəkin belə, ortasından bölün. Bəyin adı bura yazılsın, xanımın adı bura yazılsın. Bəy xanım üçün xoş söz desin və xoş xüsusiyyət yazsın. Xanım bəy üçün xoş söz desin və xoş xüsusiyyət yazsın. Hər gün bir dənə. Olan xüsusiyyət. Olan xüsusiyyət. Bəli. Və olmağa potensialı olan xüsusiyyət. Maraqlıdır. Bu da mühümdür. Onu inkişaf elətdirmək üçün. Qarşı tərəfdə bəzən olmayan xüsusiyyəti deyirik. Məsələn, xanım çox narahatdır. Elə hey mənə yazır, hardasan, nə var, nə yox, nə inirsən, nə varsa, çox deyir də. Sevgisi var öz yerində, amma biraz abartılı şəkildə, şişirilmiş formada, narahat edici formada. Çünki xanım düşünür, bu neyinir, buna heç nə məşğuldur. Budur da indi fikrində bəzi şeylər var. Güvənlə bağlı bir sualım güvənlə olacaq. Bağlı bir problem sualım olacaq güvənlə bağlı. Üz istəyirəm, bunu buyurun, buyurun. Tamamlayayım. Bəy gəlib davə eləyir, sən niyə belə eləyirsən, elə eləmə. Söhbət düşədi bir cəmiyyətin içərisində, dünən boşalığı yox. Söhbət düşəndə, mövzu düşəndə, birdən-birə yox. Belə mövzusu düşəndə, deyir ki, yox, valla, mənim xanımım belə deyil, mənim xanımım, maşallah, gündə iki dəfə yazar, kefimi soruşa, mənim narahatçılığımı soruşa ki, yemək yemisən, içməyəm, belə. Xanım mesajı aldı,
bildi məsələ nədir. Gələn dəfə bir də başqa yerdə bunu təriflə, bu cəhəti. O cəhət ki, səni narahat eləyir, bu o işlə məşğuldur, onun əksini təriflə. Öz üzərinə götürəcək, inanın ki, çalışacaq ki, o cür olsun. Bəy də o cür. Belə. Güvənlə bağlı məsələyə gəlib çıxdıq. Suallarımdan biri güvənlə bağlıdır. Güvən, insanda güvən yaratmaq anlayışı var, düşüncəsi var. Güvən yaradılan bir şeydir, yoxsa güvən inşa olunan bir şeydir? Çünki bir şeyi birdən-birə yaratmaq da olur, bir şeyi inşa etməklə lazım olur. Kərpic-kərpic inşa etmək lazım olur. İndi güvən hansındandır? Baxın müəllim, güvən yavaş-yavaş qazanılan bir məsələdir. Birdən-birə bir adama 100 ballıq bir güvən diploması verə bilməzsiniz. Güvən yavaş-yavaş qazanılır. Hər şeydə qazanılır. Yəni necə? Bu güvən təkcə mən başqa qıza baxmayacağam, yaxından başqa kişiyə baxmayacağam deyil. Bu təkcə fərdlər arasında yəni güvən, qısqancılıqdan söhbət edilmir. Güvən nəyə yaranır? Güvən xırda böhranlardan götürməlisiniz güvəni. Hı-hı. İlk növbədə. Bu insan sizi nə qədər tənqid edir? Aha. Nə qədər tənqid edir? Buna nə qədər adiyyatı var güvənin? Adiyyatı budur. Bir insan ki, sizi çox tənqid edir, ona güvənməyin. Aha. Çünki o sizi kiçitmək istəyir. Aha. Öz güvəninizi itirmək istəyir. Hı-hı. Bir insanın ən böyük problemi budur ki, ən böyük rəqibi budur ki, o rəqib onda öz güvənini itirə. Öz güvənin olmaya, zəif ola. Baxın, bayaqdan biz deyirik ki, bir-birimizi inkişaf elətdirək. Əksət də hamısı gedib ora çatır. Mən qarşı tərəfin hər işinə bir dənə qulp qoyuram. Hər işinə bir dənə narahatçılıq qoyuram. Heç işimi bəyənmirəm. Nə isə eləmək istəyirəm, sən bacarmazsan. Yaxud eləyirsə deyirəm, bu nə idi? Müqayisə eləyirəm. Minlə oyun hoqqa çıxardıram ki, özünə güvəni getsin. Bu adama güvənmək olmaz ki. Bu adam əvvəlcədən mənim köçümə balta vurur. İkincisi məsələdir, güvən məsələsində. Böhran halında bu adam mənə nə qədər təşviq eləyir? Yəni mənim çatışmamazlıqlarım var, bu da böhran halına gedir. Bu onların inkişafı üçün nə qədər mənim yanımdadır? Mənim qarşımda deyil, yanımdadır, arxamdadır, qolumdan tutub. Bu ola bilər mənim çatışmayan xasiyyətim ola, bu ola bilər mənim hansısa yemək bişirə bilməyəm, xanımam üç yumurta vura bilmirəm. Bəyəm gəlirim azdır, ailəyə çox vaxt ayıra bilmirəm, işim çoxdur, hədəflərimiz var, onun üçün vaxt ayıra. Məsələn, mənim nə qədər yanımdadır, nə qədər arxamdadır bu xanım, bu bəy. Burada güvən qazanılır. Güvən elə hər şey 5-də 5-dirsə orada qazanıla bilməz. Yavaş-yavaş qazanılır. Mənim narahatçılıqlarıma nə qədər dözümü var bu adamın? Burada qazanılır. Və məni şinikləndirən məsələlərdə qazanılır. Bu çox mühümdür. Bax, burasının altın qara hərflərlə yazılıbsa, altın qızıl hərflərlə, qızıl xətlərlə çizirəm, çəkirəm. Bir, məndən nə qədər vazgeçəcək? Ailəmdən arasında qalmışam. Anamdan arasındayam xanımın, bacımdan arasındayam ərimin, qardaşımdan arasındayam, atamdan arasındayam ərimin, bacımdan arasındayam xanımın. Arasında qalmışam. Mən neyəcəm? Oturub haqq-ədalət məhkəməsi qururam, yoxsa haqq-ədalət budur ki, anadır, qarışma. Bacı qarışma, gedin öz evinizdə öz ailə böyüklüyü eləyin. Biz ikimiz bu ailənin böyüyük. Haqq-ədalət budur, bu olmalıdır. Bu bir. İkincisi, haqq-ədalət var burada. Tutaq ki, xanımın anova haqsızlıq eləyir. Ya ana bu xanıma haqsızlıq eləyir. Ananı qoyuram kənara. Sən dayan, sən işin mənləndir. Gəlirəm xanımla içini səlləyirik burada. Ananı artıq qarışdırmıram. Mənim anamdır, sən niyə beləyirsən? Yox. Xanıma deyirəm, nə olub? Çox maraqlı fikirlərimiz var, nədir? Səni narahat eləyən nədir, ay xanım? Bax, güvən burada qazanılır. Gözlərimin işığı, ömrümün parçası. Sənə qurban. Burada səni narahat eləyən nədir? Sən mənim özüm səni. Nə olub, niyə narahatsan? Ana belə elədi, ana elədi, tamam. Xanıma deyirəm, sən anı ilə işin olmasın, mən həll eləyəcəm. Mən ailəmə gətirmişəm, səni mən müdafiə eləməliyəm. Anamın yerində gəlib sən üstüyə hücum çəkməməliyəm. Gedirəm ananın yanına. Deyirəm, ana, qurban olaram. Sən mənim göz işığımsan, mənim nəfəsimsən. Sən oğlunun narahatçılığını istəyərsən, yox. Bəs niyə gəlinimin narahatçılığını istəyirsən? Bunu belə eləməyə eləyir. Görək, günah kimdədirsə, onu tənqid eləmirik, onun üzərinə qoçulanmırıq. Onun üzərinə hücum çəkmirik. Onu da anlayırıq ki, bunun narahatçılığı yeri hardan qaynaqlanır. Onu həll eləyik, gedib bu tərəfi də həll eləyirik. Baxın, bu arada gərək bəy ola.
Xanım da o cür. Bu arada gerek xanım ola öz ailəsini. Ümumiyyətlə, heç bir zaman nə bəyinə xanım problemlərini ailələrinə danışmamalıdırlar. Deməməlidirlər. Özləri həll eləməlidir. Özləri. Ailəyə də qoymamalıdırlar kənarda müdaxilə gələk. Qəti şəkildə. Nə bəyinə xanım. Sözümü haşiyə çıxdım, çıxmıram haşiyə. Qayıdıram geri. Necə güvən qazanılır? Burada güvən qazanılır. Sən qoçuluq eləyib gedib öz ailəvin yanında olsun. Xanım olsun, bəy olsun, fərqi yoxdur. Bəy bir yana getsin, xanım bir yana getsin, öz ailəsinin yanında. Səngər qazsınlar, artıq səngər qazılandan sonra sən rəqibsən. Olmaz. Siz gərək belə eləməyəsiniz. Səngərin qazılmağına icazə verməyəsiniz. Döyüşün olmağına icazə verməyəsiniz. Bu öz yeri. Burada deyirlər, bu adam güvənlidir. Bu adam ailəsinin yanındadır. Və başqa yerlərdə güvən qazanılır. Güvən orada qazanılır ki, nəsə səni incidir. Ailə ən ağırlarından idi. O, necə deyim, şirin yerlərdən danışırıq da. Ən ağırlarından deyil. Bir dənə xanım gəldi araya. Bəylə xanımın arasında bir xanım gəldi. İş yerində. Təsəvvür edin, xanımın geyimi doğru deyil. Rəftarı doğru deyil. Bütün xanımlar bizim əzizlərimizi göz nurumuzdur. Hə, indi bir dənə bir xarabı çıxdı. İş yerində işləyir səndən. Sənin işçindir. Tamam? Xanımın deyir ki, mən istəmirəm o xanım orada işləsin səndən. Sən mənə böyülə eləyirsən, necə işləmirəm? Sən mənə inanmırsan, güvənmirsən. Necə qoymursan ki, o xanım mənə işləməsin? Mən onun sözü necə deyim? Mən onu necə işdən göndərim? Birincisi, işə gələn adam işə uyğun paltar geyinməlidir. İkincisi, işə gələn adam işçi kimi rəftar eləməlidir. Deməli, bunları eləmir ki, sənin xanımınla rahatdır. İşə gələn adam gecə saat 3-də sənə zəng eləməməlidir. İndi burada şirinlikləndirmə məsələsi var. Burada da, axı, gələn adam da qarşı tərəfə hörmət eləyir və s. sözlər deyir. Xanımdan rahatdır. Tuturlar xanımlar məsələ. İndi bu gələn adam burada özünü yaxşı aparmır. Sən burada kişi kimi nə eləməlisən? Mən ona bu sözü necə deyim gəlmə? Xanımın deyibsə deməlisən, bacarmalısan, necə deyim gəlmə. Çox maraqlı fikirlərinizə. Xanımın üstünə qışqıra bilirsən. Həqiqətən maraqlandım. Xanımı təhqir elə bilirsən, kiçildə bilirsən. Amma onun yanlış hərəkətlərini ona deyə bilmirsən ki, paltarını düzəlt, danışıq tərzini düzəlt, iş yerindəsən, özü iş yerindəki kimi apar. Bu yol budur. Mən sənə demirəm ki, get qov onu. Düzəlt, düzəltmirsən, onda yaxşı ol, gülə-gülə. Amma əksər kişilər nə edir? Gedir xanımın üstünə xanımla dava eləyir. Yaxud xanım, bir problem varsa ailəsindən, öz ailəsindən evə daxalət edirlər, incidirlər, minləni beynini doldururlar. Bəy deyir ki, olmaz ki. Bu bizim evdə bunlar dava salır. Ya özünü düzəlt. Bunların sözünün qarşısında dözmək ruhiyyən olsun, evə dava salma. Cəfəngiyyət dolu sözlərlə, qızışdırmalarla. Ya özünü düzəlt, ya da ki, bunları düzəlt. Ya da ki, rabitü fasiləli qoy. Baxın, burada güvən gəlir. Ortaya. Bunu bacarmalısın. Psixoloji dəstəyin önəmi haqqında istəyərdim. Verişimizin son dəqiqələrində danışaq. Ailədə gərginlik yaşayan, yaxud gərginlik olmasa belə anlaşılmazlıq yaşayan insanlar psixoloji dəstəyə necə müraciət edirlər? Özlərinə bir bunu birinci növbədə qəbul etdirməlidirlər ki, bu psixoloji dəstəyə ehtiyacımız var. Bunu necə edə bilərlər ilk mərhələdə? Daha sonra isə müraciət necə eləməlidirlər? Ailə müşavirini necə tapmalıdırlar özlərinə uyğun ailə müşaviri? Çünki burada, məsəl üçün, dini inancda, məsəl üçün, rol oynaya bilər, ideoloji məsələlər də rol oynaya bilər. Mədəniyyət fərqi var. Mədəniyyət fərqliləri var. Buyurun, əfsələtdir mən. Çox gözəl sualdır. Birdən-birə 3 dənə sual ardıcıl formada deyildi. Yəni. İlk olaraq deyək ki, insan evlənməmişdən qabaq, hökman ailə müşavirinin yanına getməlidir. Bu evlilik belə kiçik bir şey deyil. Bu evlilik böyük bir məsuliyyətdir. Bu zənciri qırmaq lazımdır. Həm insan öz beynindəki yanlış düşüncə zəncirlərini və həm də yanlış ailə düzümü, yanlış ailə silsiləsi, yanlış ailə davamiyyətini qırmaq lazımdır. Birinci evlənməmişdən qabaq getməlidir. Bu bir. İkinci, ailə müşavirinə çox böyük ehtiyac var. Nə zaman artıq sən görürsən ki, bu yavaş-yavaş həyatın siqnalını verir. Yəni, yavaş-yavaş ərim mənim üzərimə qışqırmazdı, qışqırdı. Mən qısqanmazdım, qısqandım. Anormal bir hərəkət var ortada. Bunu anlamaq lazımdır, əlbəttə. Bunu anlamaq
harda olur, artıq gördünüz ki, bir-birinizlə toquşursunuz. Küsürlük yarandı, narahatçılıq yarandı, nigarançılıq yarandı. Bu, özü bir xəbərçidir. Gözləməyin ki, daha böyük bir faciə gəlsin. Artıq görürsünüz, bir dəfə, iki dəfə olmadı ya. Orada artıq gedib özünüzə bir çəki düzən verməlisiniz. Özünüzə bir yeni bir tənzimləmə verməlisiniz. O kompüteri yenidən tənzimləyərlər, köhnə vəziyyətinə qaytararlar ki, özün bir tapsın və proqramları donmadan yerinə yetirə bilsin, yanlış yerinə yetirməsin, yerinə yetirdiklərini silməsin. Burada artıq yenidən bir insan özünə refleks verməlidir, qayıtmalıdır ki, hə, problem var. Bunun üçün hara getməlisən, bunun üçün hər bir şeyin həkimi olduğu kimi psixologiyanla, ailə müşavirinin yanına getməlisən, düzgün insan seçməlisən. Burada hansı funksiyanı yerinə yetirir ailə müşaviri? Ailə müşaviri, onun izahını istəyərdim. Ailə müşavirinin biraz ilk psixologdan fərqlidir, onu da deyim. Psixologi, psixologlar özləri deyərlər. Mən ailə müşaviri olaraq ailə müşavirini deyirəm. İlk növbədə ailə müşaviri diqqət eləməlidir qarşı tərəfdə. Ona anlayış verməlidir. Qarşı tərəfə anlayış vermək üçün nə lazımdır? Qarşı tərəfin gerək psixologiyasını düzgün biləsən. Travmalarını düzgün biləsən. Yaralarını düzgün biləsən. Onun keçmiş beyni ilə yeni beynini düzgün biləsən. Biz genoqram çıxardırıq, ailə genoqramı. Qarşı tərəfin ailə genoqramı, xüsusilə də duyğusal terapiyaları da ailə genoqramı çıxardırıq. Bunun köklərini bilirik hər şey. Bilirsiniz, bir az dərin məsələdir. Hər şeyi də deməzlər, o bir misal kimi deyir, orada bir dənə də piləməyi də saxlar, o saxsı məsələsində kimi. Bu cür. Yox, zarafat eləyirəm, o cür demirəm. Həqiqətən də insan gərək bunun prosesin özü belə deyək də, həqiqətən dərin məsələdir. Yəni məsələsidir. Bunu bir verilişdə çatdırmaq. Bir verilişdə demək olmur, çatdırmaq. Mən bəzi məsələyə işarə eləyəcəm, görə onları da izah eləyəm. O da mümkün. Bəli. Amma ümumiyyətlə qarşı tərəfi tanımağa çalışırıq və ona da özünü tanıtdırmağa çalışırıq. Qarşı tərəf özünü tanımalıdır ki, nədir? Hansı problem mənə nəyi xatırladır? Harda niyə bu səhv? Niyəsinə kökünə enirik? Niyə qəzəbləndimsə, bu qəzəblənmək mənə nəyi xatırlatdı? Qəzəblənəndəki ifadələrim mənə kimi xatırlatdı, nəyi xatırlatdı? Bax, bu dərəcəsində incəliklərinə cəng edirik. Təşəkkür edirəm sizə, Səhətdin müəllim. Verilişimiz maraqlı davam eləyir, amma xronometraj bitirdiyinə gərək yekunlaşdırır. Sözsüz. Sonda nə söyləmək istəyirsiniz? Tamaşaçılardan siz sağ olaşın. Təşəkkür edirəm. Həm sizə təşəkkür edirəm, həm əziz izləyicilərə təşəkkür edirəm ki, dinlədilər və ümidvaram ki, burada deyilən, olunan müzakirələrdən hər birimiz həyatımız üçün gözəl bir dərs çıxardaq ki, sonra gec olmasın. Qeyd edeyim ki, 14 TV-nin efirində Söz Səndə verilişini izlədiniz. Verilişimizin bu dəfəki qonağı ailə müşaviri Əfsələddin müəllim Rəhimli idi və ailədə diqqət olunmalı məqamlar haqqında danışdıq Əfsələddin müəllimlə. Sağ olun, gələn görüşlərə dək.